Salam Rəhman bəy, necəsiz? Mən green card ilə Amerikaya gəlmişəm. Gəlmədən əvvəl fikirləşirdim ki, bəs gedib Amerikada öyrənərəm, rahat olar orada mən öyrənmək. Amma indi heç kim başa düşə bilmirəm, heç kimlə əlaqə keçə bilmirəm. Çətini çəkirəm ona görə öyrənməkdə. Nə məsləhət görürsünüz? Necə öyrənə bilərəm burada? Bir dostumuz bizə belə bir mesajla müraciət elədi. Əslində bu sual və buna bənzərləri mənə çox gəlir. Hətta onların əxşəriyyəti ilə mən videozan üvasitəsilə danışıram. Amerikaya, Kanadaya və başqa ingilis dilli ölkələrə gedən və yəhtəki də fərqli ölkələrə gedib amma orada ingilis dilinin dominantlıq təşkil etdiyi ölkələrə gedən insanlar bu gün ingilis dilinin istifadəsində çətinə çəkiblər. Və hətta onların əxşəriyyəti düşünür ki, mən elə gedib ingilis dilini orada öyrənəcəyəm. Çünki mühitin içərisində olsaq, çox rahatlıqla bunu edə biləcəyəm. Yoldaşlar, bu kökündən yanlış bir məsələdir. Baxın, həmin ölkəyə gedib O deyir, o vaxt rahat şəkildə mənim sizə bilər ki, ya ora məktəb vaxtından gedək, ya kollec vaxtından, heç olmasa universitet vaxtından gedək. Nəyə görə? Baxın, tərzdəki mən bu günləri ingilis dilini bilmirəm və mənim 33 yaşım vardır. Və Amerikanın təşkil etdiyi green card dediyimiz məşhur oyunlarda iştirak edirəm və bəxtimə çıxır və mən elə gün səhər durub gedirəm Amerikaya. Nə düşünürsünüz? Sizcə Amerikaya ayaq basdığınız iç anndan etibarən Amerikalılar sizin başınıza yığılacaq və sizinlə ingiliscə danışacaqlar. Və ya təki olar sizə ingiliscə danışmağımıza öyrənməyinizdə o qədər məmnun olurlar. Və ya təki siz hətta istəsəniz ki onlara ünsiyyətli olasınız. Onlar iç belə baxışdan görsələr ki, siz onlarla başa düşürsünüz, nə də danışa bilirsiniz, kim sizdə ünsiyyətə girər axı. Ona görə də yoldaşlar, bu kökündən yanlış məsələdir ki, mən gedib orada öyrənərəm. Siz öyrənərsiniz məktəb oxusanız aydındır. Orda artıq müəyyən bir ə struktural bir proqramlar var. Məcburən sə oxuyursan, öyrənirsən, tələbələrlə ünsiyyətə olursan və s. və s. L. lakin gündəlik həyatda belədir. Mən xatırlayıram, bir bu mesaja oxşar cəmi bir neçə həftə öncə Azərbaycanlı bir dostumuz dedi ki, mən bura gəlmişəm, bu x, məşhur Kamaz tır şoförü işləyəcəyəmdir burada. Hətta səhv etməməsi işləyirdi. Yəni bir 40 günə yaxın idi ordaydı. Ona dedim, mən bu 40 gün ərzində praktik olaraq heç kimə ünsiyyətə keçə bilmirəm. Mən bilmirəm ki, mən gəlsəm sizə inkişaf ettirəcəm. Onca yoldaşlar bu sizi aldatmasın ki, mən gedəcəyəm və Kanada birinci günlər ordan İngilis dilinə müəllimlə danışacaqlaram və belə. Siz çalışın ora gedənə qədər. Artıq bu dili heç olmasa baxır, danışmaq olmasa da dinləyib rahat başa düşə biləsiniz. Çünki bu çox önəmli məsələdir. Çünki communication dediyimiz ünsiyyət təkcə danışmaqla olmur ki, dinləyib başa düşməklə olur. Mən özüm İngiltərədə yaşayan bir insan kimi tələbəlik dövründə də hətdə məwqadı tələbə idi. Mən o qədər çətinlik çəkirdim İngiliscəni başa düşməyə. Danışmaq problem deyil, çox halda ya, bir yoldaş məğəyə gəldidi ki, mən Aprint Intermediate sertifikatı da gəlmişəm Orxan mənim Amerika. Aprint Intermediate. Danışıram, gündə qururam, falan filan fikrimi ifadə edirəm, lakin mənim danışdığım ingiliscə burada danışılan ingiliscə kimi deyil. Ona görə də məni onları başa düşməm, başa düşmədiyimi çünki də bilmirəm necə cavab verim. Aydındır? Ona görə də mən sizə yəni bu yoldaşa konkret tövsiyəm odur ki, bax mən siz Amerikadasınızsınız. Mütləq şəkildə bir struktural bir proqram götürməlisiniz. Sadədən çətinə doğru, elə qoymaqsıqlarıza, Nord Amerika daxil olmaqla, orada da yavaş-yavaş dilini yaraşı, özünü inkişaf etdirməlisiniz. Məsələn, mən Soulstudy paketlərini bu günlər təklif edirəm və heç də az olmayan insanlar, yəni hər hansı hansı ki, Amerikadaldılar bu döyğə, o paketlərdən istifadə edib özlərini inkişaf etdirirlər. Ya da ki, belə deyim də, əgər yaşadığımız o şəhərdə sözün əsl mənasında yaxşı kurslar varsa, çünki Amerikaда olarkən kursa getməyə dəyər, çünki ən azından əhatələnirsiniz siz ancaq xarici tələbələrlə. Ya da yolumuz qısa olmamaq şərti ilə ən azından orada siz birlə yaxın vaxtınızı sərf edəcəksiniz. Kursa qoşulub dil bacarığınızı inkişaf etdirməkdir. Yəni mən burada başqa yol görmürəm. Qətiyyətlə yenidən oradan oturub Azərbaycanlı müəllimlə onlayn dərslər keçməyə çalışmayın, çünki onun heç bir fərqi və həqiqətəki faydası sülcə olmayacaqdı. Ümumi deyirəm faydalı oldu. Özünüzə yaxşı baxın. Görüşərik. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.